Şəkinin Heydər Əliyev mərkəzində Zəfər gününə həsr olunmuş Zəfərimiz Qürurumuzdur adlı ədəbi bədii kompozisiya təqdim olunub. Şəhər İcra Hakimiyyətinin və Dövlət Regional Kollecinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə şəhər rəhbərliyi, ictimaiyyət nümayəndələri, şəhid ailələri, vətən müharibəsi iştirakçıları və qazilər iştirak ediblər. Tədbir iştirakçıları əvvəlcə mərkəzin foyesində Zəfər tariximizə həsr olunmuş rəsm sərgisi ilə tanış olublar. Çıxış edənlər vurgulayıb ki, ölkəmizin ərazi bütövlüyü uğrunda canını fəda etmiş şəhidlərimizin ailələrinə və müharibə iştirakçısı olmuş şəxslərə diqqət və qayğı yüksək səviyyədədir. Sonra vətən müharibəsi iştirakçısı medalları ilə təltif olunan bir qrup müharibə iştirakçısına medalların təqdimatı mərasimi keçirilib. Ardınca 44 günlük vətən müharibəsində əldə olunmuş tarixi qələbəyə həsr olunmuş Zəfər tarixi adlı film nümayiş etdirilib. Sonda Şəki Dövlət Regional Kollecinin müəllim və tələbələrinin iştirakı ilə konsert proqramı təqdim olunub. Beləliklə, biz bununla çox böyük sevinclə Zəfər gününü qeyd etmiş olduq. Bu Zəfər günümüzü şəhidlərimizə, qazilərimizə, ümumiyyətlə Azərbaycan xalqının birliyinə borçluyuq.